Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. COVID-19 infeksiyasının yayılması insanların sağlamlığına, yaşam tərzinə və ölkələrin iqtisadiyyatına büyük təsir edir. Vərdiş olduğu yaşam tərzini dəyişməyə məcbur olan insanlar bəlkə də bir zamandan sonra bu virusu dünya tərəfindən onlara verilən mesaj olduğunu anlayacaq. Hə, mesaj dedik. Çünki hesablamalara görə dünya üzrə havanın çirklilik dərəcəsi nəzərə çarpacaq dərəcədə aşağı düşüb. Bəlkə də bu virus insanları dünyada baş verən qlobal problemlərə həssas yanaşmalı olmasını tələb edir. Koronavirus pandemiyası simptomları bitdikdən sonra da dünya qlobal problemlərlə yenidən mübarizə aparacaq. Qlobal ərzaq, hava kirliliyi, buzlaqların əriməsi, qlobal istiləşmə və digər problemlərlə daim mübarizə aparılır. Mövcud vəziyyətin yaranması, bir çox ölkələrdə karantin rejiminin tətbiqi, yollarda avtomobillərin sıxlığının azalması özlüyündə hava çirkliliyinin azalmasına gətirib çıxardı. Araşdırmalara görə Avropada COVID-19 səbəbindən hava kirliliyi 45% azalma müşahidə olunur. Hollandiya Krallıq Meteoroloji İnstitutunda yayılan məlumata görə mart və aprel aylarında bir çox Avropa şəhərlərində havada nitrogen dioksidin səviyyəsində kifayət qədər azalma müşahidə olunub. Şimal qütbündə olan buzlaqların əriməsində dəyişiklik hiss olunur. Rusiya və Ukraynada mart ayında 6-8 dərəcə edək havanın istiliyi daha da yüksəlib. Virus insanların həyatı üçün təhlükə yaratsa da pandemiya bitdikdən sonra havanın çirklilik dərəcəsi çox aşağı düşəcək və bu da birbaşa insanların sağlamlığı üçün müsbət dəyişiklikləri gətirib çıxaracaq. Dünyamızı qorumaq adına evdə qalın. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.